Deputatlığa namizədlər yanvarın 17-sindən təbliğat təşkilat kampaniyasına başlayıb vədlər verəcək. Seçicilər də namizədlərdən bəzi problemlərin həllini tələb edəcək. Amma namizədlərin verə biləcəyi, bilməyəcəyi, hətta onlara qadağan edilən vədlər var. Deputatlığa namizəd öz platformasında hansı fikirlərə yer verə bilməz? Seçicilərin hansı istəkləri deputatın səlahiyyətində deyil? Deputatlar parlamentdə əslində nə iş görür? Qanunvericiliyə görə təbliğat təşviqat kampaniyası seçki məcəlləsi ilə tənzimlənir. Məcəlləyə görə namizəd öz kampaniyasında sosial, dini, irqi, milli, etnik nifrət və düşmənçilik yaradan fikirlərə yer verə bilməz. Bəs qanun namizədə hansı vədlər verməyə qadağan edir? Namizəd seçiciləri ələ almaq üçün onlara pul mükafatı, qiymətli kağızlar, digər maddi vəsaitlər, maddi sərvətlər vəd edə bilməz, təklif edə bilməz. Yalnız təşkilat məsələlərində namizədə yardım edən şəxslərə onların əmək haqqı ödənilə bilər. Buna əlavə, namizədə həmçinin o qadağandır ki, onun üçün təşkilatı iş görən şəxslərə onları mükafatlandırmaq vədi verə bilməz və onları mükafatlandıra bilməz. Deyə bilməz ki, tutaq ki, siz mənim seçki qabağı kampaniyamı aparın, əvəzində mən də tutaq ki, hakimiyyətə gələndə, deputat olanda yaxud da bələdiyyəyə gələndə bunun əvəzində sizə vəsə verəsəm. Belə bir vəd eləmək olmaz, belə bir vədi icra eləmək olmaz. Bu qadağandır seçki qanunvericiliyinə görə. Düzgün vəd verməmək ancaq namizədlərə aid deyil. Seçicilər də bəzən namizədlərdən onların səlahiyyətində olmayan işlərin görülməyini istəyir. Məsələn, yolları asfaltlamaq, məsələn, nə bilim, evlərini təmir etmək, kanalizasiya problemlərini həll etmək. Halbuki bu məsələ yerli məsələdir. Yerli məsələlərlə də konstitusiyaya görə yerli orqanlar məşğul olmalıdır. O da ki, Azərbaycanda ya icra hakimiyyətidir, ya da ki, bələdiyyədir. Yol çəkmək, maaş artırmaq, ev təmir etmək olmaz. Bəs deputatın işi nədən ibarətdir? Parlament qanun verici orqandır. Parlamentdə də seçilən insanlar, deputatlar əsasən daha çox milli məsələlərlə, yəni regional məsələlərlə yaxud yerli məsələlərlə yox, məhz ümumilli, milli məsələlərlə məşğul olmalıdır. Yəni, təhsil sistemi, səhiyyə, ordu quruculuğu, Qarabağ məsələsi, yəni belə milli məsələlərlə bağlı qərarlar versin. Amma təbii ki, parlament bunun yanında da yerlərdə olan problemləri də qaldırıb, onları müzakirə edə bilər və irəlidə bir dairə deyil, bir çox seçici dairəsini əhatə edən hansı bir qanunlar da umumən qəbul edə bilər. Bəs siz öz namizədinizdən hansı vədlər eşitmək istəyirsiniz?